Evimi sattım, verdim. Kalmışım kiralarda. Nevem hiç vakti hepsi olunmamıştı. Ondan şikayet de yoktu. Onun nevemin 28 yaşı var. O hastadır. Kanalımıza müraciət edən Süreyya Amanova bildirir ki, nəvəsi həbsdə olduğu üçün tək yaşayır. Xanım əlavə edir ki, nəvəsi Fərid Qasımov şərlənərək həbs olunub. Hazırda Bakı bir saylı istintak təcridxanasındadır. Vətəndaş kanalımız vasitəsilə ölkə başçısı İlham Əliyev və birinci vitse prezident Mehriban Əliyevaya səslənir. O, nəvəsinin həbsdən azad edilməsini xahiş edir. Cənab prezident, mənim 78 yaşım var, mən xəstəyəm, mənim baxanım yoxdur. Mənə ancaq nəvəm Qasımov Fərid İlham oğlu baxırdı. O həbsdədir, şər vətənlə həbs edib və kürdəxanındadır. Evimi satdım, verdim, qalmışam kirayalarda. Nəvəm heç vaxtı həbs olunmamışdı, ondan şikayət də yoxdur. Onun nəvəmin 28 yaşı var, o xəstədir. Cənab prezident, mən bilirəm siz həmişə yaşlılara kömək eləmişsiniz, onların yanında olmuşsunuz. Mənə görə bağışlayın nəvəmi, Mehriban Əliyeva. Cənab prezident, xahiş edirəm sizdən, mənə bağışlayın nəvəmi.